Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Elhamdülillah. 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 Nehmaduhu ve nesta'inuhu ve nestağfiruhu. Ve na'udhu billahi min şururi enfusina ve min seyyiati a'malina. Men yehdihillah fela mudille leh. وَمَنْ يُضْلِلْ فَلَا هَادِيَ لَهُ نَشْهَدُ أَنْ لَا إِلَهَ إِلَّا اللَّهُ وَحْدَهُ لَا شَرِيكَ لَهُ وَنَشْهَدُ أَنَّ سَيِّدَنَا وَسَنَدَنَا وَمَوْلَانَا مُحَمَّدًا عَبْدُهُ وَحَبِيبُهُ وَرَسُولُهُ الْمَبْعُوثُ بِالدَّعْوَةِ وَهِيَ إِلَى دَارِ السَّلَامِ صَلَّى اللَّهُ تَعَالَى عَلَيْهِ وَعَلَى آلِهِ وَأَوْلَادِهِ وَأَزْوَاجِهِ وَأَصْحَابِهِ وخلفائه الراشدين المرشدين المهديين من بعده ووزرائه الكاملين في عهده خصوصا منهم على الأئمة خلفاء رسول الله على التحقيق أمير المؤمنين حضرة أبي بكر وعمر وعثمان وعلي وعلى بقية الصحابة والتابعين رضوان الله تعالى عليهم أجمعين أيها المؤمنون الحاضرون اتقوا الله واطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الحكيم في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم فخلف من بعدهم خلف أضاعوا الصلاة واتبعوا الشهوات فسوف يلقون غيا صح عزيز Değerli, hürmetli, mümin Müslümanlar. Bu hafta siz değerli cemaate sohbet açacağımız mevzu namazını zayi eden bir topluluk hakkında olacaktır. Uca Rabbimiz Kur'an-ı Kerim'inde Meryem suresinde gönderdiği sonuncu hak elçi vasıtasıyla böyle buyurur. Bismillahirrahmanirrahim. فَخَلَفَ مِنْ بَعْدِهِمْ خَلْفٌ Onlardan sonra onları evez eleyecek bir topluluk geldi ki اَدَاعُوا zayi ettiler. Neyi? Es-salata namazı zayi ettiler. Vettebe'u tabi oldular. Eş-şehevati şehvetlere, isteklerine tabi oldular. Fesevfe yelgavne ve onlar gelecekte karşılaşacaklar, düşecekler. Haraya gayyen Gay adındaki cehennemin derekelerinden, derelerinden birisine düşecekler. O öyle bir derekedir ki, o öyle bir mertebedir ki, o mertebe çaydan ibarettir ve o çayın da getirdiği su değil, cehennemin alovudur, odudur. Uca Rabbim Kur'an-ı Kerim'inde bu ayeni Allah'ın Resuluna vehyedir. Ama halbuki bu ayelerden evvel Uca Rabbim Peygamberimizden evvel gönderdiği peygamberlerin hikayelerini anlatır. Uzun uzadı hikayeler bahs olunur Kur'an-ı Kerim'inde. Uca Rabbim o peygamberlerin hayat hikayelerini anlatır ki Allah'ın Resulü da agah olsun bilsin ki Ondan evvel gelen peygamberler de eyni akıbeti yaşamışlardır. O hikayeleri biz Kur'an-ı Kerim'de görende, okuyanda, dinleyende agah oluruz ki Uca Rabbimiz her hansı bir zamana göre gönderdiği peygamberini ilkin olarak peygamberliğini ispat eylesin diye mucizeler göstermeye mecbur eylemiştir insanlar. Həmin peyğəmbər də peyğəmbərliyini möcüzələrlə ispat etdikdən sonra artıq onun ardıca getməyə
başlamışlardır. Ve o peygamber bu dünyadan köstükten sonra, müəyyən bir zamandan sonra insanlar artık hansı haldadırlar, onu siz daha yaxşı bilirsiniz. O hala gətirib çıxardıblar ki, hətta Allah'ın göndərdiyi haqq kitabları belə dəyişdirməyə də cəhd ediblər. Dəyişdirdikcə Uca Rəbbimiz onlara kitablar göndəribdi və nəhayət də Qur'an-ı Kerimimizi nazil eləyibdi. Uca Rəbbim bu hekayələri Rəsuluna anlatırkən, vəhy edərkən artıq Allah'ın Rəsulu o hekayələrdən çıxardığı nəticə əlbəttə bir gün gələcək, elə bir topluluqlar meydana gələcək ki, hətta namazlarını belə zay edəcək duruma gəlib çıxacaqlar. Və bu həqiqətləri Rəbbimiz Qur'an-ı Kerimində Allah'ın Rəsuluna vəhy edir. Və bu vəhyi səhabələr, Allah Rəsulunun ətrafında olan bütün dostları, Allah onlardan razı olsun, çox gözəl mənimsəyir və gələcək nəsilə də ötürürlər. Buradan bizim anlayacağımız nədir? Allah Rəsulu göndərildiyi zaman İslamı yaşayan insanlar, namazına diqqət edən insanlar, zaman gəlir ki, onları əvəzləyən insanlar o namazı həmin səhabələr kimi artıq qılmamağa başlayırlar. Bunun da səbəbi ondan ibarətdir ki, bəli, nəsillər dəyişdikcə, nəsillər bir-birini əvəz etdikcə, istər-istəməz şeytanın fəaliyyəti də öz əksini tapacaqdır. Bu, 14 əsr əvvəl söyləndiyinə baxmayaraq bu ayə, hələ də indiki zamanımız üçün də həmişə müasirliyini qoruyub saxlayır. Biz, müsəlman olaraq, mömin olaraq bu ayədən nələri anlayırıq? Alimlərin bizə bildirdikləri ilə yola çıxarsaq, onu anlayırıq ki, biz ola bilər ki, yaxşı müsəlmanlarıq, yaxşı möminlərik. Namazımıza diqqət edir, orucumuza diqqət edir, bütün Rəbbimizin qoyduğu qayda qanunlara riayət edirik. Amma gün gələcək, bizi əvəzləyəcək elə insanlar olacaq ki, bizdən sonraki insanlar elə bir səviyyəyə bu namazı gətirib çıxardacaqlar ki, həqiqətən də onların namazı zay olmuş bir namaz kimi tarixdə qalacaqdır. Allahın Rəsulu səhabələrinə bu ayələri izah edərkən gələcək nəsillərə də işarə etmişdir. Eyni zamanda Qur'an-ı Kerimimizin digər bir ayəsində Rəbbim Allahın Rəsulu vasitəsilə buyurur ki, Bismillahirrahmanirrahim. Ya eyyuhallazina amanu. Ey iman edənlər. Qu enfusakum. Nəfslərinizi, özünüzü qoruyun. Nədən qoruyun? Naran, cəhənnəmin odundan qoruyun. Cəhənnəmin alovundan qoruyun. İnsan özünü, nəfsini cəhənnəmin alovundan necə qoruya bilər? Qorumağın tək yolu əlbəttə ki, iman etmək və o iman bizə nəyi göstərirsə, haranı işarət edirsə, o yoldan getməkdir. Eyni zamanda bizdən sonra gələn özümüzü qoruduğumuz zaman, bizdən sonraki gələn nəsillərin də qorumasını bizə həvalə edir. Uca Rəbbimiz ayənin ardında buyurur ki, وَأَهْلِيكُمْ Əhlinizi də qoruyun. Sadəcə özünüzü deyil, eyni zamanda əhlinizi də cəhənnəmin odundan qoruyun. Bir insan yalnız özüm namazlarımı doğru dürüst qılır, cümələrimdə iştirak edir, orucumu tutur, artıq Allahın mənim üzərimə qoyduğu məsuliyyətdən qurtulmuşam fikrində olmamalı, əhlini də düşünməlidir. Kimdir əhli? Evindəkilər, valideynləri və ətrafındakılar. O insanlardır ki, o insanlara bizim sözümüz keçir. Bu bizim dost tanışımız, bu bizim qonşularımız, bu bizim evimizdəkilərimiz, ailəmiz, hər kəsə şamildir. Biz öz nəfsimizi qorumaq üçün narahat olduğumuz qədər əhlimizi də cəhənnəm odundan qorumaq üçün narahatçılıq hissi keçirməliyik. Ona görə ki, Qur'an-ı Kerimdə ayədə buyurulan onlardan sonra elə bir xələflər,
elə bir ardıcılar gələcək ki, namazlarını zay edəcəklər. Namazlarını zay etməmək üçün sən indidən addımlar atmalısan. Çünki bizim özümüzü və əhlimizi qoruyacağımız cəhənnəm ateşi, cəhənnəm odu elə bir yerdir ki, onun yanacağı və quduhə onun yanacağı ən-nəsu vəl-hicara insanlardır və daşlardır. Uca Rəbbim bizi həm öz nəfsimiz üçün, həm də əhlimiz üçün qayğılanmağa dəvət edir. Ona görə ki, biz özümüz ola bilər ki, İslami qayda qanunlara, namaza, niyaza diqqət edərik, amma bizdən sonra gələn nəsil bilgisizlikdən, anlatılmamaqlıqdan, bilginin olmamasızlığından, bilməzlikdən, cahilliyindən, Allah qorusun, onlar da cəhənnəmin yanacağına çevrilə bilərlər. Onun üçündür ki, başqa bir ayədə Rəbbimiz buyurur ki, Bismillahirrahmanirrahim, Və'mur, sən əmr eylə, əhləkə, əhlinə əmr eylə, biz salati namaz ilə əmr eylə. Niyə namaz ilə əmr eylə buyurur? Biz bilirik ki, əmrin müxtəlif növləri var. Biz əhlimizə elə yer var ki, elə vəziyyət var ki, biz əmr edərik, elə vəziyyət var ki, biz xahiş edərik. Əmr dediyimiz zaman məcburiyyətdən söhbət gedə bilməz. Burada təklifdən də söhbət gedə bilər. Qur'an-ı Kerimimizdə açıq-aşkar Rəbbimiz bizə buyurur ki, sən əhlinə namazı əmr elə, vəssabir aleyhə, özün də səbirlə, dözümlə o namazı qılmağa cəhd elə. Qur'an-ı Kerimində uca Rəbbim namazı zayi etməkdən bəhs eləyir. Nəyə görə namaz? Çünki ey mömin, ey dəyərli insan, bilmiş ol ki, iman dediyimiz zaman o namazdan başlayır. Çünki biz dilimizlə, qəlbimizlə uca Rəbbimizi qəbul etmiş, təşliyini, varlığını qəbul eləmiş, göndərdiyi peyğəmbərləri qəbul eləmiş, göndərdiyi kitablara tabi olmuşuqsa, o zaman bizim görəcəyimiz, atacağımız ilk addım elə namazdır. Bir ayədə cəhənnəmə düşən insanlardan soruşurlar ki, sizi bura gətirən, sizi bura atan səbəb nədir? Onlar da cavab verirlər ki, biz namaz qılanlardan deyildik. Burada namazdan məqsəd, yəni heç iman da etməmişdik. Ona görə də, əziz dəyərli möminlər, bugün üçün bu mövzu olduqca aktualdır. Ona görə ki, biz namaz qılanlarıq, amma Allah qorusun, içimizdən elə bir topluluq çıxa bilər ki, onlar həqiqi mənada elə namazı zay etmiş bir topluluq olarlar. Uca Rəbbim namazı zay etməkdən bizləri qorusun. Namazı zay etmək nə deməkdir? Ona kiçicik bir misal vermiş olsaq, əgər bir meyvə ilə misal vermiş olsaq, meyvə nə zaman zay sayılır? İstifadə olunmadığı zaman, hər hansı bir tərəfinə bir şeylər olduğu zaman, istifadəsiz olduğu zaman zay sayılır. Namaz nə zaman zay sayılır? Amma halbuki biz namaz qılırıq. İçimizdə elə insanlar var ki, onlar namaz qılan olaraq bilinir. Məscidə gəlirlər, evlərində namaz qılırlar, namaz vaxtı namazdadırlar. Amma bilmiş olaq ki, namaz o zaman zay olmuş olur ki, həm namaz qılır, yanında yalanla iştigal edir, yalana təşəbbüs edirik. Namaz o zaman zay olur ki, namaz qılırıq, ədalətdən ayrı düşürük. Namaz o zaman zay olur ki, biz yalnız özümüzü düşünür, əhlimizdən xəbərimiz yoxdur. Namaz o zaman zay olur ki, namazı bəzən qılır, bəzən qılmırıq. Namaz o zaman zay olur ki, namazı qılarkən fikrimiz başqa yerlərdədir. Uca Rəbbim bizə haqqı ilə namaz qılmağı, haqqı ilə iman edib, qəlbimizdə o imanı saxlamağı nəsib eləsin. Və eyni zamanda bizim imanımızdır ki, əhlimizə qarşı
daha ciddi, onların da qayğılarını çəkmək üçün addımlar atmağa çalışırıq. Bu, hər kəs çox gözəl bilir ki, hər şeyin bir üsulu var. Əhlimizi namaza, əhlimizi Allahın yoluna dəvət eləməyində müxtəlif yolları var. O yolları axtarıb tapmaq üçün, əgər bir müsəlman qəlbindən, niyyətindən keçirmiş olsa, Rəbbim ona yollarını açıq eyləyər. İnşallah bu mövzuda yolunuz açıq olsun. Bu da bir həqiqətdir ki, yalnız gözəl bir sonluq o müsəlmanlar, o möminlər üçündür ki, onlar Allaha yaxın olmaq üçün əllərindən gələni əsirgəmirlər. Ələ inni əhsənəl kələm və əbləğən nizam kələmullahil məlikil məcidil azizil alləm kəmə qaləllahu təbarək və tealə fil kələm və idə qurəl qurənu fəstəmi'u ləh və ənsitu ləalləkum turhamun. Elhamdülillah, hamdül kamilin ve salat ve selam ala resulina Muhammed ve ala alihi ve ashabihi ecmaîn. Ta'zîmen li nebiyyihi ve tekrîmen li fahâmeti şan şeref safiyyi. Ve qâle azza ve celle min qâilin muhbiran ve âmira: İnna Allahu ve melâiketehu yusallûne ale'n-nebî. Ya eyyuhellezîne âmenû sallû aleyhi, sallû aleyhi ve sellimû teslîmâ. Allahumme salli ala بسم الله الرحمن الرحيم إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون وأقيموا الصلاة جمعنا مبارك olsun.